Mənim vətənim mobil tətbiqi öyrənmə və oyun rejimində fəaliyyət göstərir. Öyrənmə rejiminə xəritəyə baxış bölməsindən keçid edə bilərik. Bu rejimdə istifadəçi kateqoriyalar üzrə coğrafi obyektlər haqqında məlumatlar əldə edir. Oyun rejiminə isə başlamaq bölməsindən keçid edə bilərik. Burada coğrafi obyektlərin xəritə üzərindəki coğrafi mövqeyini müəyyənləşdirməklə bağlı tapşırıqlar yer alır. Xəritəyə baxış və başlamaq bölməsində yer alan kateqoriyalara iqtisadi rayonlar, çaylar, göllər, su anbarları, su kanalları, dağlar, milli parklar, Xəzər dənizi, tarixi məkanlar və faydalı qazıntılar daxildir. Hər iki bölmə haqqında ətraflı məlumat alın. Xəritəyə baxış bölməsində istifadəçi hər hansı kateqoriya daxilində yer alan coğrafi obyektlər haqqında məlumat ala bilər. Məsələn, iqtisadi rayonlar kateqoriyasında istifadəçi hər bir rayonun coğrafi mövqeyini xəritə üzərində görə və ərazisi, əhalisinin sayı haqqında məlumat ala bilər. Çaylar kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir çayın coğrafi mövqeyini görə və çayın uzunluğu, mənbəyi, mənsəbi, o cümlədən çayın keçdiyi rayonlar haqqında məlumat ala bilər. Göllər kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir gölün coğrafi mövqeyi, mənşəyi, sahəsi, mütləq yüksəkliyi və yerləşdiyi rayon haqqında məlumat ala bilər. Su anbarları kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir su anbarının coğrafi mövqeyi, qidalanma mənbəyi, sahəsi, həcmi və yerləşdiyi rayon haqqında məlumat ala bilər. Dağlar kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir zirvənin, dağın coğrafi mövqeyi, mütləq yüksəkliyi və yerləşdiyi silsilə haqqında məlumat ala bilər. Milli parklar kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir milli parkın coğrafi mövqeyini, mühafizə etdiyi komponentləri və milli parkın yerləşdiyi rayonlar haqqında məlumat ala bilər. Su kanalları kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir su kanalının coğrafi mövqeyi, uzunluğu, qidalanma mənbəyi və suvardığı sahə haqqında məlumat ala bilər. Xəzər dənizi kateqoriyasında istifadəçi xəritə üzərində Xəzər dənizinə aid olan adalar, yarımadalar, körfəzlər və onların aid olduğu ölkələr haqqında məlumat ala bilər. Tarixi məkanlar kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir tarixi məkanın coğrafi mövqeyi, inşa edilmə tarixi və yerləşdiyi yer haqqında məlumat ala bilər. Faydalı qazıntılar kateqoriyasında istifadəçi xəritə üzərində qeyd olunan hər bir faydalı qazıntının coğrafi mövqeyi və yerləşdiyi yer haqqında məlumat ala bilər. Videonun əvvəlində də qeyd etdiyimiz kimi, başlamaq bölümündə istifadəçiyə coğrafi obyektlərin xəritə üzərindəki coğrafi mövqeyini müəyyənləşdirməklə bağlı tapşırıqlar verilir. Burada istifadəçi hər bir kateqoriya üzrə öyrəndiyi bilikləri oyun şəklində sınaqdan keçirə bilər. Məsələn, başlamaq bölümündə yer alan iqtisadi rayonlar kateqoriyasında istifadəçiyə hər bir iqtisadi rayon daxilində yerləşən rayonların xəritə üzərində coğrafi mövqeyini müəyyənləşdirməklə bağlı tapşırıq verilir. Biz xəritə üzərindən həmin rayonun coğrafi mövqeyini müəyyən edərək təsdiq edirik. Əgər seçimimiz doğrudursa, doğru yazısı ekranda qarşımıza çıxır və həmin coğrafi obyekt yaşıl rəngdə olur. Coğrafi obyektin məlumatları isə sol küncdə əks olunur. Əgər seçimimiz yanlış olarsa, o zaman ekranda yanlış yazısı və seçdiyimiz yanlış yerin adı qeyd olunur. Bundan əlavə, səhv seçimdən sonra oyun bizə doğru coğrafi obyektin harada yerləşdiyini yaşıl rəngdə bizə göstərir və obyekt haqqında məlumatlar sol küncdə əks olunur. Digər kateqoriyalar üzrə tapşırıqlar eynən bu şəkildə oyunda yer alır. İstifadəçilər oyunda yer alan böyük qayıdış bölməsindən Mənim vətənim az saytına keçid edərək, işğaldan azad olunan torpaqlarımızda bərpa və yenidən qurma prosesi ilə bağlı məlumat əldə edə bilərlər. Həmçinin istifadəçilər Mənim vətənim az saytından istifadə edərək, ölkəmizin fiziki və iqtisadi coğrafiyası ilə bağlı olan bir sıra məqalə oxuya və test tapşırıqları həll edə bilərlər. Saytın əsas xüsusiyyətlərindən biri
hər bir müəllimin, yəni istifadəçinin hesab yaradaraq öz məqalə, test tapşırığı və anket sorğularını sayta yerləşdirməsidir. İstifadəçilər bioqrafik məlumatlarını və sosial şəbəkə hesablarını profillərinə əlavə edə bilərlər.